Salam, xoş gördük. Bir otaqlı mənzilimiz kiriyə verilir. Demək olar ki, boşdur, yəni. Yerləşmə bu 94 məktəbin düz qabağında uşaq poliklinikası var. Oradadır. Bir otaqdır. Leningrad proyekti 5-in 3-ü əşyasız vəziyyətdə 350 manat. Səliqəli evdir, yəni. Çoxdan da yaşanmır deyə biraz pariyadısındır. Səliqəsizdir. Yəni biraz silib süpürüb təmizləsən, beşi yığsan. Balkonudur. Uşaq poliklinikası, uşaq poliklinikasının üstüdür. 5-in 3-cü mərtəbəsi. Bir otaq 350 manat. Kimə maraqlı olsa yazsın. Nömrə də səhifədə qeyd olunub.